coşkunu, nəsə bağrımı yarıb ürəyimə basaram coşkunu. Müşfiqi də həmçinin, Rafael da ki, əlbəttə ki, düzdür, Rafael hərdən bir çataşır, zarafatlaşır, o da ki, aktyor da neyini, sənəsidir. Başa düşürük. Yəni, burada da elə düşünürsünüz ki, obraz oynuyor. Bəli, o orada da obraz oynayır. Yəni, gedin növbəti tamaşaya hazırlaşır. Nə deyirsiniz? Mən bu söhbətə qarışmaq istəyirəm. Niyə Rafael? İstəmirəm də. O onun fikrini, nəsə deyim, mən onun fikrindən yayındıracaq. Yox, yox, bir sual verim onda, Eza xanım. Eza xanım. Mən əlavə bilmirəm ki, orada siz nədən söhbət edirsiniz, oradan televizora baxmıram. Bəlkə də orada siz başqa mövzuda... Eza xanım. Coşkunla bağrıma baxsın, müşviqdə. Amma biləsən ki, onu yazan müşviq idi, mən də oynamışam. Nə deyirsən? Anama çox söz deyərlər, mənə də çox şey yazırlar. Müşviq yazıb, mən də oynamışam onu. Başa düşürsən, amma zəng gelib pretensiyonu mənə demirsən sən. Etirazın. Deməmsən ki, ay müşvik, niyə belə yazmısan, Rafael belə? Rafael. Söhbəti qutaraq, bəli, eşidirəm. Rafael, xayçın, qulağıma dediyim o gözəl sözlərdən bir kisini burada deyinəm. Qulağım haqqında dediyin tərifləri deyə bilərəm. Deyir qulağıma dediyiniz. Qulağım balacadır, balacı qulağım. Qulağıma niyə? Bizim səninlə şəxsi WhatsApp-mızda yazışmalar qalır hələ də. Burası da mən bunu istəyirəm, səninlə mənim aramda qalsın. Bəs salam. Rafael, bir sənə söz deyin. Adama çox hava çalarlar. Adam ancaq ürək istədiyini oynayır. Başa düşdün? Yox, düz demirsən. Ona görə də öz hababı oynayır. Müşvinin yazdığı senaryodan qırağa çıxmamışam. Heyva gülü də oynayır, heyva gülü mənim havamdır. Nə? Sağ ol, təklifə görə, sağ ol çox. Eza xanım, Eza xanım, Eza xanım, bir sual da vermək istəyirəm. Bəs siz qadağa qoyursunuz mu? Bir dəqiqə, Müşfiq bəy, xaş edirəm. Müşfiq bəy, xaş edirəm, dinləyir bizi.